Bakıda açıq hökumətin təşviqinə və korrupsiyaya qarşı mübarizəyə dair 2012-2015-ci illər üçün milli fəaliyyət planlarının ictimai müzakirəsi keçirilib. BMM-də keçirilən müzakirədə Azərbaycan Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının sədri Azay Quliyev, Azərbaycan Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri İnam Kərimov və Azərbaycan Respublikasının Korrupsiyaya qarşı mübarizə komissiyasının nümayəndəsi Vüsal Hüseynov da iştirak edib. Azərbaycan Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının sədri Azay Quliyev ölkədə aşkarlıq və şəffaflıq sahəsində yeni mərhələ başlandığını bildirib. O, sentyabrın 5-də Prezidentin imzaladığı hər iki proqramın bir-birlə bağlı olduğunu və bu proqramların icrasında QHT-lərin aktivliyini təşviq etməyin vacib olduğunu söyləyib. Azərbaycan Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin fəaliyyət istiqamətlərindən danışan sədr İnam Kərimov, Asan Xidmət mərkəzlərində vətəndaşlara 9 dövlət orqanının 23 xidmətinin təklif olunmasının da məhz vətəndaşlarının rahatlığına və şəffaflığa istiqamətləndiyini vurğulayıb. Onun sözlərinə görə bu mərkəzlər həftənin bütün günləri işləyəcək. Fəaliyyət istiqamətimiz, məqsədimiz dövlət orqanlarında göstərilən xidmətlərin asanlaşdırılmasıdır. Artıq Azərbaycanda yeni nəsil xidmət göstərilməsi başlanılacaqdır. Və bu, siz dediyiniz yeni nəsil və yaxud da ki, mədəni inqilab, mədəni inqilab deməsin, yeni nəsil xidmətlər Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin şəxsi təşəbbüsüdür. Onun siyasi iradəsidir və bizim də əsas məqsədimiz həmin siyasi iradəni icra etməkdir. Vüsal Hüseynov isə öz çıxışında korrupsiya ilə bağlı müraciətlərin dinamikasında azalma müşahidə olunduğunu söyləyib. Onun sözlərinə görə bunun səbəblərindən biri də komissiya tərəfindən birbaşa müraciətlərin araşdırılmamasıdır. Yəni müddət də 2013-cü il. Yəni siz bu birbaşa onların qarşısında vəzifədir ki, belə bir şuralar yaradılsın və bu çərçivədə deməli vətəndaşlara xidmətin keyfiyyəti artırılsın. Daha sonra tədbirdə QHT-nin fəaliyyəti ilə bağlı suallar cavablandırılıb. Prezident aparatı tərəfindən ya prezident tərəfindən tətbiq edilməsi. Bu nə deməkdir? Bu kooperativ idarə edilmə. Yəni bütün nazirliklər, böyük təşkilatlar prezident aparatı tərəfindən dərindən izah edilməyə, öyrənilməyə qadir olacaq və bir avazda idarəyə xidmət edəcəkdir. Korporativ idarə etmək isə bugün bütün Avropada yayılıb, eyni zamanda Rusiyada bu xəttə keçməyə başlamışdır. Təşəkkür edirəm diqqətinizə görə. Burada mən qeyd etdi bu, oradakı fəaliyyət resimləri, kimlərin fəaliyyət necə olacaq. Və biraz nəsə orada ziddiyyəti oldu, siz dediniz ki, bizim quruma yeni qəbul olunanlar dövlət quruma yenidən imtahan verməlidir. Burada daxili işlər nazirliyi işçiləri var, burada var, daxili məzəmmət dövlət rəisinin işçiləri var, ədliyyə işçiləri var və biraz onlarla mən başa düşənmərdim ki, bunlar dövlət quruma yenidən imtahan verəcək, o da verməyəcək. Korrupsiya doğuran səbəbləri siz araşdırırsınızmı? Korrupsiya doğuran səbəbləri. Yaxşı olar ki, siz korrupsiya doğuran səbəbləri cəmiyyətdə araşdırıb, hökumət qarşısına məsələ qaldırırsınız, dövlət qarşısına məsələ qaldırırsınız. Milli məclisə müzakirə verəsiniz ki, belə korrupsiyanı doğuran səbəblər filan şeylərdir. 1986-cı ildə Moskvada mərhum liderimiz Heydər Əliyevə məktub yazmışdım ki, deməli, şəhərdə yaşayan adamlar gedir fərz elə ki, şəhər kənarında işləyir. Şəhər kənarında yaşayan adam, gəlin şəhərlərdə işləyir. Mən o vaxt təklif vermişdim ki, ona ki, yaxşı olar ki, bu adamların yerlərinin, yəni vəzifəsi eyni olan adam. Tutaq ki, müəllimdir də, müəllim Maçdağda yaşayır, yaxud Zorada yaşayır, gəlir Bakıda işləyir, sonra Bakıdakı bir müəllimə gedir, orada işləyir. Yaxşı olar ki, siz belə çox tez-tez vurguladınız ki, bu vaxt baxımından. Yaxşı olar ki, mən təklif edirəm, həm də Milli Məclisə aiddir ki, belə bir qanun işlənsin ki, fərz elə ki, eyni dərəcəli iş yerlərinin dəyişdirilməsi sizə həvalə olunsun. Mən o vaxt onu təklif eləmişdim, bizim Sosial Müdafiə Nazirliyinə də gəldim Bakıya, orada da yazdım məktub ki, belə məsələ vardır. Onlar mənə dedilər ki, bunu işə götürənlə işə girən həll eləməlidir. Yəni, bunu təəssüf. Ancaq Moskvadan mənə cavab gəldi ki, Kremldən mənə cavab gəldi ki, sizin təklifiniz Moskva və Moskva ətrafı əmək resurslarının işlənməsi var edə layihədə nəzərə alınacaqdır. İndi bilmirəm, nəzərə alınmadı, bunu deyəmlərəm. Ancaq hər halda mən çox istərdim ki, bizim vətənimizdə, ölkəmizdə, Bakıda qeyri-şəhərdə məsələ qayda müzakirə olsun. Lazım gəlsə siz, Azay müəllim, siz özünüz də lazım gəlsin, mən rəsmi sizə məktub yazarım. Onu siz Milli Məclisdə də müzakirə maraqlı, çox sağ olun, təşəkkür ederim. Sizdə yan
yalnız sənədlərin, müraciətlərin qəbuludur, yoxsa onların əsasında artıq hazır sənədlərin, onların təmin olunması, özəl dövlət qanunla müəyyən olunmuş vaxtda qaytarılması da həyata keçiriləcək, yoxsa sizə yalnız bu müraciətlər qəbul olunub, aidiyyatlı orqanlara göndəriləcək? Hal-hazırda, məsələn, dövlət reyestri olsun, notarius olsun, çox qeydiyyatda olan, məsələn, notariusa şəhadətnamə almaq və s. məsələlər getmirlər. Məsələn, tutaq ki, mərkəz yaradıldı və həmən mərkəzə müraciət etmək istəyən şəxslərin sayı həddindən çox. O növbəli vəzifin prinsipi olan o rahatlıq prinsipi hansı formada təmin ediləcək? Ümumiyyətlə, bu tutaq ki, gündəlik nə qədər şəxslərin bu mümkündür. Sizin o bina daxilində neçə dənə notariusdan qrup var. Bir dənədirsə bu növbəli prinsip hansı ona dərdə keçiləcək. İkinci məsələ isə siz qəbər qeyd edədiniz kimi 23 hüquqi fəaliyyət həyata keçirəcək. Bunun gələcəkdə dairəsinin genişlənməsi alır mümkündür. Çünki bəyan məmnunda qeyd etdiyi kimi daşıma zəmanəti ilkin çıxarış nazir etməsi, səhvlənməkdə sizdə təkrar sürücülük vəsiqəsinin verilməsi vardır. Bunun ilkin formada da siz bu fəaliyyətləri həyata keçirməlidir. Məsələn, sosial müayinətlərin verilməsi, bu məsələnin də sizin asan xidmətlər tərəfindən həyata keçirilməsi gələcəkdə mümkündürmü? Digər bir sualım isə komissiyanı üzrələndim. Mən o planla tanış olmuşam. Hüquqdan sonra orada mənə maraqlı gələn bir məsələ hakimlərin immunitet hüququ məhdudlaşdırılmasıdır. Səhvlənməsə bu planın hazırlanması hətta və baş prokurorlar tapşırılır. Yenə də ümumiyyətlə ilkin layihə bununla bağlı mümkündürmü? İndi hazırdırmı? Bu hansı formada ediləcək? Bu yalnız deputatlar, belə deyək, hakimlər məhdud edəcək, yoxsa digər immunitet hüququna malik olan şəxslərin də bu sıraya daxildir? Çox sayılı QHT-lərin iştirakını hansı kriteriyalarına qəbul edəcəksiniz? Vətəndaş cəmiyyətində, ümumiyyətlə cəmiyyətimizdə belə bir sual ortaya çıxıbdır ki, bu sizin səlahiyyətləriniz çərçivəsində olan sualların əksəriyyətində deməli korrupsiya, bürokratiya halları var və bu suallar elə bil ki, bu korrupsiyalaşmış sualların hamısını bu yeni yaranmış asan xidmətinə yönəltməklə belə bir alınır ki, cəmiyyətin bir qismində inan var ki, ölkə başçısı belə bir addımı atmaqla korrupsiya qarşı aparılan bu mübarizəni daha da gücləndirir. Digərlərində belə fikir yaranıbdır ki, nəsə sızmalar gedir, o sızmaların qarşısını almaqdan ötürüdür. Belə bir sual da yaranır. Mən bununla əlaqədar keçən ilin dekabrında yaranmış səfərbərlik və hərbi xidmətə çağırış xidmətinin nümunə kimi gətirmək istəyirəm. Cəmiyyət, xalqımız böyük inamla baxırdı ki, bu yeni bir qurumdur, böyük bir dəyişikliklər əmələ gətirəcək. Amma əfsuslar olsun, keçmiş hərbi komissarlığın divarları üzərində qurulmuş bu qurum bugün deməli insan alverinə yol açır. Dünyada tanınmamış insan alverinin yeni növləri burada baş verir və bugün biz eşidirik məlumatları ara sıra o deməli xidmətin o ayrı-ayrı rayonlarından həbslər davam edir, qarşısı alına bilmir. Mən inanıram ki, sizdə güc qabiliyyət var, amma xalqımız inana bilərmi ki, sizin bacarığınızla şəffaf, korrupsiyalaşmamış bir qurum yaranır və bu xalqa ağ gün ağlayacaq. Asan xidmət mərkəzlərinin yaradılmasının fəaliyyətinin əsas məqsədi əvvəlcə də vurguladığım kimi vətəndaş məmnunluğunun həyata keçirilməsidir. Burada əlbəttə ki, mən o vətəndaş məmnunluğunun komponentlərini vurguladım. Hər hansı bir dövlət orqanı tərəfindən xidmət göstərilən zaman vətəndaşların birinci rahatlığını təmin etmək, ikincisi şəffaflığı təmin etmək, etik davranışı təmin etmək və sonunda negativ hallara qarşı, deməli, mümkün negativ halların aradan qaldırılmasına qarşı səmərəli mexanizmi tətbiq etmək və Asan Xidmət Mərkəzi də elə deməli, digər məsələlərlə yanaşı bu məsələlərin həllində də çox vacib rol oynayacaqdır. Negativ hal deyəndə nə başa düşür? Negativ hal, misal üçün, siz vurguladınız korrupsiya, rüşvət, bu özü bir negativ haldır. Və yaxud da vətəndaşın söyündürməçiliyi, bu arada səsləndi, vətəndaşları deməli, hər hansı bir kiçik bir deməli, qanunvericidə nəzərdə tutulmuş tələbin deməli, həyata keçirilməsi
kiçik bir çatışmamazlıq ola bilər və bununla da bəhanə gətirirlər vətəndaşlar süründürməsiyə məruz qala bilərlər. Və əlbəttə ki, vətəndaş asal xidmət mərkəzlərinin məqsədi də həm də negativ hallara qarşı mübarizəni həyata keçirməkdir. Və artıq burada deməli paralelizm yaranır. Dövlət orqanı tərəfindən, adını sadaladım, dövlət orqanları tərəfindən xidmətlər göstəriləcək, həmin dövlət orqanının özü tərəfindən və bizim də vəzifəmiz mən sadaladığım prinsiplərin həyata keçirilməsinə nəzarəti təmin etmək olacaqdır. Yəni, əgər hər hansı bir negativ hal baş verərsə, rüşvətxorluq, korrupsiya, süründürməçilik, qeyri-etik deməli davranış bizim vəzifəmiz məhz həmin negativ halları üzə çıxartmaq və həmin əməkdaş barəsində deməli intizam və digər ciddi tədbirlərin həyata keçirilməsi yolunda tədbirlər görməkdir. Deməli, Qurban müəllimin işi ilə bağlı, korporativ idarə etmə ilə bağlı, təbii Qurban müəllimin mən tam razıyam. Korporativ idarətin daha çox özəl sektorda yaranmış bir konsepsiyadır və indi yavaş-yavaş dövlət qurumlarına da artıq bu prinsiplər keçir. Korrupsiya qarşı mübarizə dair milli fəaliyyət planında ayrıca bir bənd nəzərdə tutulur ki, korporativ idarə etmə prinsiplərinin dövlət idarəçiliyinə tətbiqi. Yəni artıq bu tapşırıq kimi dövlət qurumları qarşılamaq olur və hesab edirəm ki, növbəti illərdə görürük ki, artıq bu istiqamətdə işlər görülür. Cəsur müəllimin sualı ilə bağlı, sualın hissəsinə bağlı qeyd edir ki, Korrupsiya qarşı mübarizə komissiyasının sosial şəbəkələrdə xüsusi bir işi yoxdur, belə deyək. Yəni ki, sadəcə həm sosial şəbəkələr, əsasən media, sırf ictimai rəy öyrənmək baxımından təbii ki, bu izlənilir və bu yeni sosial medialar yeni yaranan bir platformada təbii ki, biz orada gedən məlumatlar da olarsa, bunlar sırf ictimai rəy öyrənmək baxımından vətəndaşlara daha çox hansı problem narahat edir, harada olarsa üzləşilər, təbii ki, bu məsələlərə baxılır. İkinci qeyd etdiyiniz video yazı ilə bağlı, açığı mənim onu izləməyə imkanım olmayıb gün başlayın, amma təxminən nədən söhbət etdiyini bilirəm. Və deyə bilərəm ki, Korrupsiya qarşı mübarizə komissiyası qeyd etdim ki, bu sahədə siyasəti müəyyənləşdirən bir qurumdur, yəni strateji qurumdur. Azərbaycanda ikinci bir qurum var, qeyd etdim, cinayət təqibini həyata keçirən qurum, Korrupsiya qarşı mübarizə üzrə idarə, baş prokuror yanında və adətən əgər hər hansı bir mətbuatda və ya hər hansı bir deməli, ictimai bir məlumat olarsa, deməli, ya onlara onunla bağlı hansı bir şikayət olmalı və ya onlar reaksiya verməlidir. Ümumən hesab edirəm ki, hər hansı bir əgər məsələ varsa, aidiyyəti qurumlar tərəfindən onunla bağlı reaksiya veriləcək. Deməli, növbəti sual, korrupsiya doğrudan səbəbin araşdırılması. Bu çox doğru və yaxşı sualdır. Bu sırf komissiyanın yəni birbaşa gördüyü işlə bağlıdır və qəbul olunmuş fəaliyyət planları mahiyyəti ilə korrupsiyanın qarşısına alınan, korrupsiya şərait yəni halına alınan götürülməsi yönəlmiş bir fəaliyyət planları, yəni preventiv xarakterli sənədlərdir. Və bu cür araşdırmalar aparır və araşdırmaların da nəticəsi həmin o tədbirlər, müəyyən olmuş tədbirlərdir. Məsəl üçün, şərait korrupsiya halını deməli, nə səbəb yarada bilər? Əgər qanunvericidə deyək ki, müəyyən boşluqlar varsa, inan mənim qeyd edir ki, vətəndaşdan 3 sənəd ehtiyac olunan bir şeyə 10 sənəd əgər müəyyən olunursa, bu şərait yaradır. Dövlət qulluqçusu ilə deyək ki, kontakt əgər çox sayıdadırsa, bu şərait yarada bilər. Tədbir, islahat tətbiq olunur ki, deməli, elektron xidmətlər. Əgər burada nəzarət mexanizmlərinin yoxluğundan söhbət edirsə, dövlət qulluqçusu və hansı bir kontaktda olan məmur özünü çox rahat hiss edirsə, vətəndaş ünsiyyətində, deyək, bu artıq şərait yarada bilər və o çoxluğa görə bilər və hansı bir negativ hallar yarada bilər. Əgər deyək ki, o sosial təminatı ilə bağlı məsələlər varsa, bu yarada bilər. Yəni, ona görə əgər biz baxsaq yeni qəbul olan fəaliyyət biz görək ki, sosial təminatla bağlı məsələlər burada müəyyən olunub. Demək ki, əmək haqqlarının qaldırılması ilə bağlı, nəzarət mexanizmləri gücləndirilir, elektron xidmətlər, qaynar xətlər, şikayət ərizələrə baxılması məsələ. Yəni, bütün bunlar əslində həmin şərait yaranan hallarının doğuran səbəblərin aradan qaldırılmasına yönəlik sənədlərdir. Və axırıncı qeyd Daşqın müəllimin sualı ilə bağlıdır. Bu, hakimlərin deməli, toxunulmazlıq hüququnun götürülməsi ilə bağlıdır. Bəli, deməli, fəaliyyət planında belə bir müddət qeyd olunub, amma siz müddəanı deməli, əgər daha dəqiq baxsaq,
formulirovkasında, deməli, orada əslində bu məsələyə baxılma və bununla bağlı təkliflərin hazırlanmasından söhbət gedir. Hələ konkret olaraq heç bir deməli, toxunulmazlıq hüququnun məhdudlaşdırılması nəzərdə tutulmur. Sadəcə bu, deməli, Azərbaycanın bildiyiniz kimi Avropa Şurasının korrupsiya qarşı mübarizəyə dair həm mülki, həm cinayət müəssisələri haqqında konvensiyalar üzvüdür və bu konvensiyaların icrasına nəzarət mexanizmi olan Avropa Şurasının Grey qrupu var, korrupsiya qarşı dövlətlər qrupu. Və o çərçivədə Azərbaycan üçün belə bir tövsiyə müəyyən olunur ki, bu məsələlər yəni baxılsın, toxunulmazlıq hüququ məsələsinə. O baxımdan da belə bir tələb müəyyən olunur. İndi növbəti illərdə bu istiqamətdə hər hansı bir konkret ya sənəd, ya irəliləyiş olacaqsa onunla bağlı ictimaiyyətə yəqin ki, məlumat veriləcəkdir.